Qarşıda yeni turizm mövsümü gəlir. Bütün gününü işdə keçirən, şəhərin səs-küyündən bezib qarşıda gələn yay mövsümünü harda keçirəcəklərini düşünənlər yəqin ki, az deyil. Çoxları istirahətə gedəcəkləri məkanların elə bir yer olduğunu istəyir ki, həm dincələ, həm də işgüzar yaşamlarına davam edə bilsinlər. Hazırda respublikamızda bir çox turizm məkanları qonaqlarının bu istəyini nəzərə alaraq istirahət mərkəzlərində işgüzar insanlar üçün xüsusi güşələr yaradıb. Hər mövsümdə turistlərin sevimli məkanı olan Qubanın Amsar kəndində gözəl təbiət mənzərələri ilə əhatələnən Cənnət Bağı istirahət mərkəzi də öz işgüzar qonaqlarına belə bir imkan yaradır. Belə ki, Quba Cənnət Bağında ailənizlə, dostlarınızla birgə yadda qalan günlər keçirməklə bərabər istirahətinizə fasilə vermədən işgüzar görüşlər keçirə, seminarlar təşkil edə, müxtəlif korporativ tədbirlər planlaya bilərsiniz. Bunun üçün Quba Cənnət Bağında son standartlara uyğun və ən müasir texnologiyalarla təchiz olunan konfrans zalı mövcuddur. Hal-hazırda Quba Cənnət Bağı İstirahət Mərkəzinin konfrans zalındadır. Gördüyümüz bu konfrans zalı 120-130 nəfərlik konfrans zalıdır. Ən müasir avadanlıqlarla təchiz edilmiş bir müasir konfrans zalıdır. Qonaqlarımız öz iclaslarını, öz konfranslarını, öz istirahətlərini pozmadan rahat şəkildə bu konfrans zalında keçirə bilərlər. Onu da qeyd edək ki, Quba Cənnət Bağı İstirahət Mərkəzinin konfrans zalında beynəlxalq əhəmiyyətli tədbirlər keçirilib, respublikanın tanınan böyük şirkətləri öz korporativ tədbirlərini və seminarlarını təşkil ediblər.